sayı sayı demək olar ki, gündən günə artır və onlara verilən cəzalar da öz ağırlığını xüsusunları seçir. Sizcə bu cür qərarlar gələcəkdə Azərbaycanda hansı fəsadlar törədə bilər? Azərbaycanda siyasi məhbus problemi həmişə olubdur. Və çox təəssüflər olsun ki, bu siyasi məhbus məsələsindən Azərbaycan iqtidarı bir alver predmeti kimi istifadə edib və hər dəfə bir qrup siyasi məhbusları həbsdən azad edir, beynəlxalq təşkilatların rəğbətini qazanmağa çalışır, müsbət yanaşmasını alır və üstündən heç uzun müddət keçmir, digər insanları siyasi baxışlarına görə fəaliyyət göstərən digər insanları həbs eləməklə, yəni bu, sanki bu proses zəncirvari bir hal alır. Təbii ki, xoşa gələn hal deyil. Siz təsəvvür edin, bir Avropa, Avropa Şurasında təmsil olunan ölkələr arasında siyasi məhbusların sayına görə Azərbaycan ilk yerlərdən birini tutur. Bu, bizim həm də beynəlxalq imicimizə zərər vurur. Amma hakimiyyətin bahanəsi nədən ibarətdir? Və onların gətirdiyi arqumentlər ondan ibarətdir ki, siyasi məhbus termini ümumiyyətlə yoxdur. Nə beynəlxalq hüquq normalarında, nə Azərbaycan qanunvericiliyində. Amma bu bir həqiqətdir ki, beynəlxalq hüquq normalarında bu konkret özünü hansısa maddələrdə, müddəalarda əks olunmasa da bu yanaşma var. Bunun fəlsəfəsi var. Ona görə də təbii ki, siyasi məhbus məsələsində gərək Azərbaycan bir qədər humanizmi əsas götürməli. Ümumiyyətlə, ölkədə siyasi məhbus olmamalıdır. Hər kəsin siyasi fəaliyyətlə məşğul olmaq haqqı tanınmalıdır. Belə deyək, fundamental və elemental hüquq normalarına hörmət olunmalıdır. Amma siz görün, vəziyyət bu həddə gəlib çıxıb ki, hətta Avropa İnsan Haqları Məhkəməsi İlqar Məmmədov, Əlinsanovun həbsinlə bağlı qərarlar verir. Yəni, onların azadlığa çıxmasından bağlı qərarlar verir. Amma Azərbaycan iqtidarı qoşulduğu bu konvensiyaların ziddinə olaraq bu həmin insanları azadlığa buraxmaq istəmir. Və qondarma ittihamlarla keçmiş Səhiyyə Nazirinə yenidən cəza kəsilir. Və bu artıq, bilirsiniz, bu artıq qisatçılıq təəssüratı yaradır. Təbii ki, ölkədə, ölkənin başında duran şəxslər humanist olmalıdır, qisatçılıq əhval rüyasından kənar durmalıdırlar. Bu yaxınlarda bildiyiniz kimi Kanal 13 rəhbəri Əziz Orucova çox ağır bir cəza verildi. Eyni zamanda Cənab Prezident bildirir ki, jurnalistə mənim dostum, sizcə belə bir açıqlamalardan sonra və kütləvi informasiya vasitələrinin rəhbərlərinə belə bir ağır cəzaların verilməsi nəyə hesablanır? Doğru buyurdunuz. Bir tərəfdən təkcə dostum demir, cənab prezident deyir ki, jurnalistlər mənim köməkçilərimdir. Əslində bu doğru yanaşma. Çünki jurnalistlər ölkədəki siyasi prosesləri deyil, həm də ölkədəki ümumi vəziyyəti daha obyektiv, daha əyani sübutlarla, faktlarla işıqlandıran bir təbəqədirlər. Və bunlardan əksinə istifadə olunmaq lazımdır. Problemlərin həllində, yanaşmada, nəyin necə olduğunu o jurnalistlərin vasitəsindən əldə edib onu düzəltmək lazımdır. Bu baxımdan təbii ki, jurnalistlərin prezidentin dostu olması və yaxud da köməkçiləri olması kimi yanaşma yaxşı haldır. Amma çox təəssüflər olsun ki, burada da ziddiyyət var. Bir tərəfdən köməkçilər deyilir, digər tərəfdən qanunsuz həbslər, azad mətbuat bugün çox təəssüf ki, az miqdarda, barmaqla sayılacaq miqdarda. Bir hissəsi müxtəlif yollarla ələ alınıb, bir hissəsi hakimiyyətin tam nəzarətindədir, bir hissəsi özünə daxili senzura tədbiq edibdir. Bir iki mətbuat orqanımız var idi ki, bunlar obyektiv yanaşma göstərirdilər, bunları da susturdular. Bundan qabaq, məsələn, ölkənin bir sıra mətbuat orqanlarının internet resurslarının yayımına qadağa qoyuldu, məhdudlaşdırıldı. O cümlədən Azadlıq qəzetidir, saytidir. Əvvəlcə onun qəzet kimi fəaliyyətinə imkan vermədilər. Sonra da ümumiyyətlə internetdə yayımını dayandırdılar. Meydan TV-dir. Onların yerini dolduran Kanal 13 var idi. Onu da yenə bu cür saxta qondarma ittihamlarla əziblər. Onun mülkiyyətinə əl qoyublar. Baş redaktorunu Əziz Orucovu həbs ediblər.
Azərbaycanda istənilən qanunu istənilən halda tətbiq eləmək çox asandır. Yəni, sübut oldu, olmadı. Həbs edirlər, sonra da qondarma ittihamlar, qondarma sübutlar ortaya qoyurlar və heç belə deyək, məhkəmə prosesinin keçirilməsinə də ehtiyac qalmır. Çünki məhkəmə araşdırması da olmur. Azərbaycanda məhkəmələr də asılıdırlar, məhkəmələr də ədalətli deyil. Bu baxımdan da təbii ki, biz partiya olaraq mətbuata qarşı baskıları həmişə pisləmişik, bunu yol verilməz hal hesab eləmişik. Eyni zamanda Əziz Orucovun da həbsinlə bağlı biz dərhal şəxsən mən özüm münasibətimizi bildirmişik, bildirmişəm ki, bu yol verilməz haldır, bu mətbuata növbəti baskındır. Əslində bu kimi hallar bizim beynəlxalq imicimizə də zərər vurur. Azərbaycanda açıq cəmiyyət nə qədər inkişaf edərsə, Azərbaycanda azad mətbuat nə qədər inkişaf edərsə, ölkədə stabillik də o qədər güclü olar. Çünki problemləri görür və problemləri vaxtında üstlərinə gedilməklə aradan qaldırmaq olur. Yoxsa hər şeyi ört-basdır eləməklə, hər şeyi gizlətməklə, hər şeyi zorakılıqla tətbiq eləmək bu əksinə əks effekt verir. Bu yaxınlarda nümayəndəlik institutlar edilməsi ilə bağlı qərar verildi. Sizcə, bu Azərbaycanda ümumiyyətlə məhkəmə proseslərində hansı problemlər çıxara bilər? Bir də nəzərə alsaq ki, Azərbaycanda məhkəmə ilə bağlı problemli olan vətəndaşların sayı heç də vəkillərin sayı ilə üst-üstə düşmür. Yəni, əddindən artıq demək olar ki, vəkillərin sayı azdır. Yəni, şikayətçilərə baxanda. Sizcə, bu problem yaradacaq mı gələcəkdə? Bununla bağlı sizin kanalda da geniş mövzulara toxunulubdur, bildirilibdir. Haqlısınız, nümayəndəlik institutu effektiv bir institutuydu. Nəzərə almaq lazımdır ki, Azərbaycanda bu saat əhalinin belə deyək ki, öz hüquqlarını bilməsi səviyyəsi aşağıdır. Eyni zamanda əhalinin maddi durumu çox aşağıdır ki, öz hüquqlarının müdafiəsi ilə bağlı hansısa hüququ vasitələrdən hansısa hüququ vəkil institutlarından istifadə edə bilsin. Bu, təbii ki, doğru yanaşma olmadı. Yəni, nümayəndəlik institutunun ləğvi əsasən sıra vətəndaşların maraqlarına ciddi zərər vurdu. Tutaq ki, Azərbaycanın özündə məhkəmələrin özünün sayı kifayət deyil. Bugün Azərbaycan əhalisinin sayı 10 milyondur, hakimlərin sayı təxminən 600 civarındadır. Və yaxud da vəkillərin sayı 900 civarındadır. Bu, işlərin keyfiyyətli həllinə də öz mənfi təsirini göstərir. Gün ərzində hakimlər görürüz ki, 30-40-50 işə baxırlar və bu araşdırma aparılmır, bu düzgün obyektiv qərarların verilməsi üçün bu vaxt kifayət eləmir. Və yaxud da vəkillərin özü işlərin çoxluğundan bu belə də ki, sübutları, faktları, lazım olan müdafiəni qura bilmir. Ona görə də təbii ki, bu cür qərarın verilməsi, yol verilməsi, siz təsəvvür edin ki, bizim bəyənmədiyimiz Türkmənistanda nümayəndəlik institutu var və onlar hətta kassasiya instansiyasında da iştirak edə bilirlər. MDB məkanında bütün dövlətlərin hamısında nümayəndəlik institutu saxlanılır. Amma Azərbaycanda bunu həm də ona görə ləğv edirlər ki, digər sahələrdə olduğu kimi, bu sahəni də tam nəzarətinə götürsünlər. Bizdə müstəqil qərarlar verən, müstəqil fəaliyyət göstərən heç nə qalmamalıdır. Nə mətbuatımız olmalıdır müstəqil, nə seçkili qurumlarımız olmalıdır, nə icra strukturlarımız olmalıdır, nə vətəndaş cəmiyyəti olmalıdır, nə də bayaq dediyiniz kimi vəkillər olmamalıdır. Yəni, hamısın tam bunların nəzarətində olmalıdır, tam bunların diktəsindən iştirak verilməli və idarə olunan olmalıdır. Yəni, ona görə də ölkə getdikcə, mən deyərdim, İrana bənzədilir. Getdikcə, mən çox təhlükəli bunun istiqamətə getməyini görürəm. Nə qədər ölkəni qapalı mühitə salsa, o qədər o narazılıq, zorakılıq artır. İndi fikirləşirlər ki, tez-tez təkrarlanır ki, dünyada terrorizm inkişaf edir, Azərbaycana, regiona yavaş-yavaş ayaq açır. Bu terror harada yaranır? Terror savadsızlıq və zorakılıq olan yerlərdə yaranır. Növbəti il Azərbaycanda prezident seçkiləri başlayacaq. Sizin partiyanın prezident seçkiləri bağlı hansı planlar var?
Biz dəfələrlə bildirmişik ki, və o mövqeyimizə də qalırıq ki, ölkədə demokratik seçki mühiti yaradılmayınca, seçkilərə münasibət dəyişməyincə, seçkilərdə iştirak eləməyin mənası qalmır. Nəyə görə? Çünki indiyə qədər heç bir halda xalqın iradəsi əsas olmuyor. Total surətdə saxtalaşdırılıb, çox məhdud imkanlar halında müxalifət və yaxud da hakimiyyətin namizədinin rəqibləri marafona qoşulub. Hətta bu məhdud imkanları da belə reallaşdırmağa imkan verilmir. Ona görə də biz hesab edirik ki, bütün müxalifət partiyaları indi müxtəlif versiyalar, müxtəlif təkliflər səsləndirilir ki, vahid namizədlə olsun, hansı formatda iştirak eləsin. Amma ilk növbədə ölkədəki seçki mühitinin dəyişdirilməsinə nail olmaq lazımdır. Bu olmasa, istəyirsiniz vahid namizəd olsun, istəyir üç namizədlə olsun, müxalifət hər hansı bir perspektivi gözlənilmir. Yəni, buna qədər biz görmüşük də iki namizədlə, son dövrlər, 2003-cü ildə ölkədə əsas seçkilərdə iki güclü müxalifət nümayəndəsi iştirak edirdi, birliyi yaranmışdı. Bir Etibar Məmmədovun namizədliyini dəstəkləyən Cəhbənin də qoşulduğu qələbə bloku var idi. Bir də İsa Qəmbərin namizədliyini dəstəkləyən bizim Azərbaycan bloku var idi. Və nəticə nə oldu? Nəticə ondan ibarət oldu ki, hakimiyyət öz resurslarına, yenə inzibati resurslarından istifadə elədi, total saxtalaşdırmaya əl atdı və nəticə yenə də uğursuz oldu. Və hətta getdikcə bu hallar cəmiyyətdəki seçki olan münasibəti də dəyişir. Yəni, o insanlar artıq hər dəfə onları biz seçkidə prosesdə fəal iştirak eləməyə səsləyirik, onları buna cəlb edirik, müəyyən addımlar, müəyyən həvəslənmə başlanır, bu insanlar özünə inam yaranır, ölkəsinə inam yaranır. Amma növbət dəfə yenə də saxtakarlıq olur, bunlar tamam uzaqlaşır. Bax, siz təsəvvür edin, seçki dönəmidir, artıq əslində xarici ölkələrdə, demokratik cəmiyyətlərdə seçki bitir, növbəti seçki bitən gündən başlayır. Seçki marafonlarıdır, görüşlərdir, qapı-qapı gəzmədir, yəni texnologiyalardan istifadə edir. Amma Azərbaycanda gələn seçki keçiriləcək. Heç hiss olunmur seçkilər. Hətta prezident seçkilərinin gününə qədər hiss olunmayacaq ki, ölkədə prezident seçkilər keçiriləcək. Çünki bunu hiss edir, hökumətin özü də istəmir ki, əhali fəal olsun. Məsələn, Azərbaycanın konstitusiyası birinci maddəsində yazılır ki, Azərbaycan hakimiyyətin mənbəyi kimdir? Xalqdır. Amma xalq gedib hakimiyyətdə birbaşa oturmur. Xalq təmsil olunur. Nümayəndəlik vasitəsindən səlahiyyət verdiyi, mandat verdiyi şəxslərin vasitəsilə təmsil olunur. Amma indiyə qədər çox təəssüflər olsun ki, Azərbaycanda hakimiyyət qollarının heç biri legitim olmuyor. Yəni, xalq tərəfindən mandat almıyor. Bilərəkdən o hakimiyyətin mənbəyindən kənarlaşdırırlar. Nəyə görə? Çünki belə olarsa, hakimiyyətin üzərində xalqın diktəsi olur, xalqın nəzarəti olur və nəticə itibarilə də hökumət əyri yollara düşə bilmir. Bugün insanlar, görürsünüz, ölkə dağılır, talan olur, 3 milyard belə hardan çıxır, kimdən rüşvət çıxır, nə bilim, milyardlarla çirkli, harada çirkli şeylər var, xoşa gəlmək şeylər var, Azərbaycanın adı hallanır. Amma bir nəfər, bir dənə Azərbaycan vətəndaşı buna itirazını bildirmir ki, o vəsait mənimdir, o vəsait mənim, belə deyək ki, sərvətimdən əldə olunan vəsaitdir. Bunu heç istəmir. Nəyə görə? Çünki birincisi, ölkəsinə, dövlətinə sahib durmaq istəyir. Bu, ən böyük təhlükəli şeydir. Bir vətəndaş, bir millət ki, öz dövlətinə sahib durmaq istəmirsə, o dövləti başqası əldə ilə asanlıqla əldə edə bilər.